Baxırsan ki, qardaş, gəldilər 10 metreni, 10 metr uzunu olan yerdə gəldik 26 mərtəbəli bina qaldırır. Və qısa bir müddətdə üstündə rənglədi, qaçdı, getdi. Sabah bunlar neçə bal zəlzələyə dözəcək? Burada necə yoxlanılıb, neçə testlərdən verilib? Bir ara bu Fövqəladə Hallar Nazirliyinin nəzdində tikintiyə nəzarət filan var idi. Onlar da o idarə yaranan gündən evlərin qiyməti 30% qalxdı. Cəmaat da soruşanda, qardaş, bu niyə qalxdı? Deyir, əvvəl filan yerlərə verirdik rüşvət, indi Fövqəladə Hallar da gəlib, ona da verir. Yəni, burada da idarələrdən başqa da, gərək o idarələrdə işləyən insanların vicdanı da olsun. Rüşvətlə, kvadratla rüşvət almasınlar, blok sayına görə, ev sayına görə rüşvət almasınlar. Hı. Sabah bu insanların qəzəbinin altından qalxmaq olmaz. Yəni, baxın, orada indi mən baxdım Türkiyə kanalında bir Show TV-də idi səhv eləmirəmsə, bir il bundan qabaq zarbət tikilib satılan bina çöktü, bir il. Çöktü və aparıcı az qala ekrana, əsəbindən ekrana çıxırdı ki, qardaş, və elanı göstərdilər. Həmin binada satılan evin elanını 1 milyon 200 neçə min TL, bizim bundan 128 min dollara evlər satılır orada. Hələ tam da satılmayıb da, indi orada satılan evlər də var. Və o bina bir il dözmədi, bir il sonra çöktü, içində də yüzlərlə insan. İndi onun hesabını kim verəcək? Gəldin binanı tikdin, filan oldun. Bəs orada bir nəfərin canı, can itkisi, bir nəfərin anasını, atasını, qardaşını, bacısını, evladını itirsə, onun hesabını necə verəcəksiniz? Baxın, bizim bir İran səfirliyimizin əməkdaşı şəhid edildi. Hələ də biz görürsünüz, yenə də, hələ də o stresdə xalq olaraq. Və yaxud da ki, 3000 şəhidin stresini hələ də biz o xalq olaraq, o itkinin boşluğunu doldura bilmirik. 3000. Amma baxın, 8500-dən söhbət ki, bəlkə də günün axırına 10.000-ə çatdı o rəqəm. Bizi dəhşət rəqəmdir. Müharibələrdə bu qədər adam itirilmir. Təcili olaraq Baş Nazirliyin nəzdində bir komissiya yaradılmalıdır. Zərzələ, təbii fəlakətlərdən bir ehtiyat komissiya. Bu komissiya xüsusi mütəxəssislər gətirməli, dəvət eləməli. Azərbaycanda kifayət qədər var. Və xüsusi texnologiyalar var ki, Zahir bəy, o binaların sökmədən, belə deyək, dağıtmadan onların zəlzələyə davamlılığını ölçmək olur. İndi baxın, bizim bu komissiyada yaransın, yoxlasınlar binaları. Baxın, 24 mərtəbəli binada görün, ən az nə qədər minə yaxın insan yaşayır. Gedin Bakıya baxın, keçən əvvəl haraydı, 20-ci mərtəbədə balkon çıxartmışdılar, söktülər. Yəni, bu komissiya yaradılmalı və indidən işə başlamaq lazımdır. Və heç kim heç də, gec qalmaq olmaz. Bir də Zahir bəy, heç kim də o komissiyanı, komissiya yaradıb təzədən pul yığmaq yeri yaratmayın. Gəl mənə 5 manat versə, yox. Sabah da ora o tikintiyi yoxlayan adamların adı yazılmalıdır və 100 il o məsuliyyətində olmalıdır.